Birinci Qarabağ müharibəsində naməlum şəhid kimi Tərtərdə şəhidlər qəbirstanlığında dəfn edilən Səbuhi Süleymanovun nəşinin qalıqları bugün Şəkinin Cəfərabad kəndinə gətirilib. Ata yurdunda şəhid üçün vida mərasimi keçirilib. Mərasimdə yüzlərlə kənd sakini, şəhidin ailə üzvləri, qazilər, eləcə də rayon rəsmiləri iştirak ediblər. Cənazə namazı qılındıqdan sonra şəhidin nəşi kənd qəbirstanlığında torpağa tapşırılıb, dualar oxunub. Dəfn zamanı hərbi orkestrin müşayiəti ilə dövlət himni ifa olunub, yaylım atəşi açılıb. Qeyd edək ki, Səbuhi Süleymanov 1972-ci ildə anadan olub. 2 illik hərbi xidmətdən sonra döyüşlərə könüllü qatılıb. O, 1992-ci ilin noyabr-dekabr aylarında Ağdərə uğrunda gedən döyüşlərdə itkin düşüb. O, Moskvada, Moskva ətrafında tank diviziyası deyirlər, oradaydı. Oradan gəlin, mart ayında gəldi və avqust ayında müharibəyə çağırdılar Qarabağ uğrunda. Dekabr ayında da, həmin ilin dekabr ayında, yəni 92-ci ilin dekabr ayında da şəhid oldu. Belə. Bu gündə çox sevindirəm. Sağ olun. Bir də Allah köməyiniz olsun. Sağ olun. Qovuşdum.